Müzakirələrdə Bakıda Gənclər və İdman Nazirliyi tərəfindən Həmişə Gənc Ol şüarı altında Youth Vision beynəlxalq mahnı müsabiqəsi keçirilir. 20 ölkədən 70-dən çox iştirakçının qatıldığı tədbirdə nazir Azad Rəhimov, digər rəsmilər, millət vəkilləri və tanınmış ictimaiyyət nümayəndələri iştirak edir. Daha ətraflı məlumatı bizimlə birbaşa bağlantıda əməkdaşımız Ruhiyyə Yaşar qızı çatdıracaq. Buyurun Ruhiyyə, söz sizdədir. Ruhiyyə, buyurun, sizin təəssüratlarınızı eşidək. Salam Nərmin, hər vaxtınız xeyir olsun. Biz burada sizlə qeyd etdiyiniz kimi hazırda Youth Vision beynəlxalq mahnı müsabiqəsini keçirdiyiniz zaldayıq. Həqiqətən də burada həyəcanlı anlar yaşanır. Bütün iştirakçılar bizim kimi, onlar da həyəcanlıdırlar. Onlar da bizim ölkəmizdə iştirakçılarının çox məmnundurlar. Onu deyim ki, burada hər an hər dəqiqə həyəcanlı anlar yaşanır. Həmişə Gənc Ol şüarı adı altında keçirilən müsabiqə 20 ölkədən 70-dən çox iştirakçı qatılıb. Onu da deyim ki, ölkəmizi bu müsabiqədə Menecment və Turizm Universitetinin 3-cü kurs tələbəsi Nadir Rüstəmli təmsil edir. Həmçinin başqa ölkələrin iştirakçıları üçün burada çox yüksək səviyyədə şərait yaradılıb. Bundan əlavə onu da deyim ki, hazırda gördüyünüz kimi səhnədə Sloveniyanın iştirakçısı yarışır və öz mahnısını təmsil edir. Bizim hazırda yanımızda qonağımız var və qonağımız Tələbə Gənclər Təşkilatçının üzvüdür və tədbirin təşkilatçısıdır. O da öz tədbir haqqında öz fikirlərini deyəcək. Buyurun, siz də öz fikirlərinizi bildirin. Ümumiyyətlə, tədbirin əhəmiyyəti nədən ibarətdir? Bu haqda danışıq, tədbiri ilk dəfə neçənci ildən keçirilir və bizim ölkəm üçün nə qədər əhəmiyyətlidir? Müsabiqə 2016-cı ildən etibarən keçirilməyə başlayıb və məlumat üçün bildirim ki, hal-hazırda 20 ölkə burada müsabiqədə iştirak edir və tədbiri müsabiqənin əsas məqsədi isə ondan ibarətdir ki, istedadlı və yaradıcı gənclərin potensialını, mədəni potensialını üzə çıxarmaq və ölkələr arası, mədəniyyətlər arası inteqrasiyanı artırmaq və ümumilikdə isə beynəlxalq mübadiləni gücləndirməkdən ibarətdir. Belə. Çox sağ olun. Onu da deyim ki, bizim ölkəmiz 18-ci sırada çıxış eləyəcək. Nərmin, bizim sizə çatdırmaq istədiklərimiz hələlik bu qədər. Ətraflı İTV Xəbərin növbəti saatlarında məlumat verəcəyik. Ətraflı məlumatınız üçün təşəkkür edirik Ruhiyyə. Biz isə davam edirik.